Əslində Ermənistan istəyir təlim keçirməsin, lap elə göyə dırmansın, onsuz da onların başnaziri olan Paşinyan hazırda dalana dirənib. Çünki bir tərəfdə aclıq səfalət içində, böhran içində itib batan ölkəsi, digər tərəfdə onun öz şəxsi reputasiyası. Amma o danışıqlara getsə, Ermənistan düşdüyü böhran vəziyyətindən çıxa bilər. Bunu bacaracaqmı? Artıq bu məsələ sual altındadır. Çünki Paşinyan Ermənistandakı millətpərəslərdən, dünyadakı erməni lobbisindən çəkinir. Bu fikirlər Rusiyalı politolog Sergey Markov Azərbaycan prezidenti İlham Əliyevlə Ermənistan başnaziri Nikol Paşinyanın sabahkı görüşünə münasibət bildirərkən belə deyib. Rusiyalı politolog hesab edir ki, başnazir görüşə hazırlıqsız gedir. Məsələni şərh edən yerli siyasətçilərin fikrincə isə Ermənistanın başnazirinin bu görüşü sadəcə hesabat xarakteri daşıyır. Martın 29-da Avstriyanın paytaxtı Viyanada keçiriləcək toplantı Azərbaycan və Ermənistan liderlərinin ilk rəsmi görüşü hesab olunur. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllində Azərbaycanın mövqeyi dəyişilməz qaldığından dünyanın diqqəti Paşinyanın sərgiləyəcəyi mövqeyə yönəlib. Maraqlıdır, Paşinyan ilk rəsmi görüşə hazırdırmı və o görüşdə hansı arqumentlərlə çıxış edəcək? Məsələ ilə bağlı ARB xəbərin suallarını cavablandıran Rusiyalı politoloq Sergey Markov deyir ki, Paşinyan bu müzakirələrə hazır deyil. Çünki o görüşü ATƏT-in Minsk qrupunun həmsədrlərinin təzyiqi altında reallaşdırmağa razılıq verib. Məcbur edilir ki, Azərbaycanla danışıqlara getsin. Çünki ortada 4 qətnamə var və bu qətnamələrin şərtlərinə əməl edilməlidir. Digər tərəfdən, Paşinyan gözlənilmədiyi halda hakimiyyətə gəldiyi üçün çalışır ki, Ermənistanı blokada vəziyyətindən çıxarsın, iqtisadiyyatı irəli aparsın. Buna qazan prinsipləri ilə nail olmaq istəyir. Yəni, Laçın dəhlizini saxlamaq şərti ilə 5 rayonu qaytarmağı düşünür. Lakin buna da Azərbaycan razılıq vermir. Ona görə də Paşinyan dalana dirənib. Mən düşünürəm ki, o danışıqlara getsə, Ermənistan düşdüyü böhran vəziyyətindən çıxacaq. Amma bunu bacaracaqmı? Bax, bu sual altındadır. Çünki Paşinyanın çəkindiyi millətpərəs ermənilər var. Millət vəkili Elman Nəsirov isə deyir ki, görüşün aprel döyüşlərinin il dönümü ərəfəsinə təsadüf etməsi, martın ortalarında Paşinyanın Xan kəndinə qanunsuz səfər edib, ölkəsinin Təhlükəsizlik Şurasının ilk toplantısını keçirməsi və orada populist mövqe ortaya qoyması, bir neçə gün əvvəl isə Ermənistanın Müdafiə Nazirliyi ilə qapalı toplantı keçirməsi, Viyana görüşündə onun hərbi ritorikaya üstünlük verəcəyini proqnozlaşdırır. Əgər doğrudan da Paşinyan bu danışıqlar prosesində separatçı rejimin danışıqlar prosesində qatılması məsələsini gündəliyin əsas məsələsi etməyə cəhd göstərəcəksə, yəni fokusu bunu edəcəksə, onda danışıqlar alınmadı. Onda danışıqların mənası yox. Çünki bu məsələ ilə bağlı həm beynəlxalq ictimaiyyətin, Azərbaycan dövlət başçısının dəyişməz, prinsipial, qətiyyətli mövqeyi mövcuddur. Heç bir nəticəyə gətirib çıxarmasa, atəşkəs rejimində çox ciddi çatlar əmələ gələ bilər. Politoloqlar isə Paşinyanın bu görüşünün hesabat xarakteri daşıdığı qənaətindədir. Aprelin əvvəlində hakimiyyətə gəlişinin bir ili tamam olacaq Ermənistanın baş naziri ölkəsinə bir sıra vədlər vermişdi. Vaxt gedir, amma ortada iş yoxdur. Ona görə də öz səriştəsizliyini ört bastır etməyə çalışan Paşinyan görüşə razılıq verməklə gündəmə gəlmək istəyir. Bununla da o, həm vətəndaşlarının, həm də beynəlxalq aləmin gözünə kül fürməyə çalışır. Aprel ayına qədər nəyin bahasına olur olsun bu görüş keçirməli idi ki, məhz belə bir hesabatla o çıxış etsin. Ümumiyyətlə, bu görüşdən münaqişənin həlli ilə bağlı müsbət bir məsələnin həll olunacağı o qədər də gözləntili deyil. Bu da ki, təbii ki, bizi razı sala bilməz, çünki vaxtın uzanması status quo-nun saxlanması deməkdir. Bütün məsələlərdə Azərbaycan sülh tərəfdarıdır. Lakin buna baxmayaraq biz bir variant kimi hərbi variantı öz tərəfimizdə saxlayırıq. Ermənistan mətbuatının məlumatına görə Nikol Paşinyan bildirib ki, Azərbaycan prezidenti ilə görüşün xüsusi gündəliyi yoxdur. Sadəcə fikir mübadiləsi aparılacaq. Məlum olan budur ki, əgər Paşinyan da sələflərinin yolunu getsə, demək ki, Ermənistan düşdüyü bataqlıqda çabalamağa, Azərbaycan isə doğma torpaqları uğrunda mübarizəyə davam edəcək. Simnari Həmidqızı, Rahim Mustafayev, Rizvan Əkbərli, ARB xəbər.